Dostlar, hər birinizi salamlayıram. Baxırsınız, dəyərləndirirsiniz. Çox sağ olun, bildirirəm. Bu günü inşallah hazırlamaq istədiyim, deməli, qış fəsilinə aid, deməli, əsasən, deməli, ördəklərdən olacaq. Biraz indi hava şəraiti ki, çox düz gəlmir. İndi fevral ayıdır, qısa qolla gün çıxır, tuzdurəmirik də hava belə. Əsasən, deməli, bu ov quşlarından hazırlayacağım, deməli, ördək kebabı hazırlayacağım. Bir də ördək tabakası hazırlayacağım inşallah. O, məndə qabaq bir videoda yazırdılar ki, keçən ilki bir videom var idi, başı üstündə çox haramdır, kesilməlidir. Yox, əsl ailə dögür. Yəni, haram dögür. Yəni, haram o zaman sayılır ki, ölmə səbəbi bilinmir. Görürsən, ölü heyvan götürürsən, onu istifadə edilmir, o haramdır. Amma bunu bismillahla deyilir, vırılır, yəni burada haramçılığı yoxdur. Qanı gedir bunun. Əsas odur ki, qanı çıxdısa, pisi o ilə da vəziyyət tamamlanır, yəni düzəlir. İndi ilk öncə deməli bu ördəkləri təmizləyəcəyik. Təmizləyəcəyik, biraz hava ki küləkdir, çox çalışacağım ki danışmayım, ses yaxşı düşmür. Təmizləyəcəyik, ütüləyəcəyik, ütəndən sonra yenə də göstərəcəyim. Bu qabırqalarını çıxatsan, yaxşı olar ki, sonra qəşəng belə tikələr qalır. Yaxşı olar ki, bunu əti yayaq, duz üstü yoxunu vuranda yaxşı düşsün də hamısı.
Soğanı tökəndə sıxmaq lazımdır ki, əzilsin, suyu yaxşı çıxsın. Yaxşı-yaxşı böyle sıxa-sıxa qarışdır. Bunu istəsəz, məsələn, kekli yotu da vurmaq olar, məsələn, limonda sıxmaq olar üstünə. Mənim işə belə eləyirəm, yəni belə daha da çıxır. Elə də eləyib yoxlamışam, amma kekli yotu əla olur, məsələn, burası qaşqaldağı. Onda super olur. Usta, bunları da ki, mən tabaka eləyəcəm. Tabakada da deməli, həmin kişi bu içəri bu qabırğa sümüklərini çıxardırıq. Buna da vuracaq, elə duz, istiyot. Limon, pişəndə bir də əzilmiş sərimsaq. Sərimsağı indi də qatmaq olar, sonra da, yəni fərq eləmir. Bunda deməli bu ağzı yuxarı hissəsini belə qoyuruq ki, da su tökülməsin. Bunu burada deməli mən də 3-4 saat saxlayıram. İndi işlə əlaqəli çatdırayım mən də sabaha videonu çəkim. Yəni bir gün qalsa lap belə əla olar. Bütün soğanı, duz, yod yaxşı keçər ətə. Belə də pişirmək olar. Yəni fərqli. Bunun üstünə duz tökməliyik ki, yəni kömürün üstü yanmasın, yoxsa alovlanır, yanır. Thank you.
Bak. Yer hüzme. Mustafa beləntində görünür ki, məsəl odun qaradır, yanıb, amma yanmıyıb. Yəni, ov quşlarının əti bu rəngdə olur həmişə. Ola qırmızı ki olur, hələ pişəndə də beləntində. Yəni, içində bax, fikir verin. İçi də qırmızı olur mu? İkinciyə keçdim. Gülübdən işləyəcəm bunu. Qadına bax. Usta yer büzmə. Siz də eləyin, baxın, abunə olun, like eləyin. Yeni-yeni videolarımız gələcək inşallah. Şirniyyat sevənlər istə söz əgər Xanım Mətbəxtə kanalına da abunə ola bilərsin. Hələ indi bunu elədiyi, pişirdiyi, çəkdiyi. Deməli, ovun öz qaydaları vardır. Deməli, ilk öncə silah qanunu şəkildə silah əldə eləmək lazımdır, almaq lazımdır. Ondan sonra bu ova getmək üçün lisenziya alınmalıdır. Yəni, icazə vərəqəsi alınmalıdır ki, neçə dənə ördək, məsələn, vurmaq olar, qaşqalda və ilə axırda quşlar vurmaq lazımdır. Bundan sonra, məsələn, ova gediləndə, ov yerinə çatdın, ilk öncə ayıq vəziyyətdə, içkili vəziyyətdə ova gedmək olmaz. Sonra ovçu ilə ovçunu, bir görsən, indi biz gedirik, görsən ki, bir də bilməyən adam gəlirdi yanır yağında, deyirsə, mübahisə düşür sonra. Ovçu ilə ovçunun arasında ən azı minimum 30 metr arı olmalıdır. Çünki nöşün, çünki silahdır, açılır, bağlanır, zərər yetirmək olar. Ondan başqa görsən ki, quşdur, gəlir, o da atır, sən də atırsan, dava düşür, mübahisə düşür. Yəni, ən azı 30-40 metrə arı olmalıdır. Ondan sonra şu ov gələndə, ovlayanda, ən birinci növbədə bismillahdır, dilin altında olmalıdır. Deməli, sən ki, yəni, ovladığın ovun halallığı üçün. Yəni, bu əsas vacib şərtlərdən biridir. Yəni, bunu bilənlər bilir, bilməyənlər də ki, indi yəqin ki, eşitdi, bildilər. Görüşərik inşallah.